Hem ben salam, ben adım Ütker Kerimov. Ben Data Oku Merkezi'nde vizual efekt yönelişi boyunca masterman. 2 yıl elden Data Oku Merkezi'ni başlangan vaxtdan beri Data Oku Merkezi'nde işlemen. Şu vaxtda ballara vədə bərvədik. Tiyarlan asla, tiyar bu psikosazda iş bilen təmirlimizdə. Ballan iş bilen təmirlədik bitirgenden ki, elbette sərələb o an halda. Azışı balla işləb oturdu, bize de iki grupa, Araks deyən cama, Neuron Animation deyən grupa var. Hazırkı sizlə danışadı onun komanda, Araks deyən grup. Bu Real History proyektini işləb duran, yəni Xivanı 3D proyektini işləb, Verbox'da seyahat etişini işləb duran balla haqda məlumatla alasla, onlardan intervjuları görüb çıxasla. Cama Sardarı Baxtiyar sizlərə proyekt haqda bətəfsil çüntürüb bələdi. O zaman faaliyetim tedbirkarlık edildi, dükkanım var idi. Lekin ana şu IT sahasına, vizual efekt sahasına bulan kızıkışım sebeple o zaman hobi edip şoğulanı bürüredim. Kegin Data Oku Merkezi açıldı, bu hakta internetten haber taptım. Açık derse gerek gördüm, açık derste vizual efekt bu işe master Ötker Kerimov açık derse ötüp verdi bizlere. İmən şunu bittim ki, şu işi mənimki, saha. Mən gelişim gerek bir abi zətində. Şu günün özünde mən dataya yazılıp gittim dərsə, deyata bir 4-5 gün əkin dərslə başlandı, çakırla, 3 ay davamında okuduk. Mən düşünəmən sahanı biləmən də bir öyrədim, ləki aslında köp nərsəni bilinmən əkən. Şurada öyrəndim mən. Canlı öyrəndik, köp praktik etdik. 3 ay davamında okuğan bolsaq, dım köp bilimlere iyi gəb olduk. Evvelki şu vaxta okupurgen vaxta bərgə interiumda maitip ötken mən özde saxam tədbirkarlıq. Doğrusu hayatta dım tərəbçən adam boğanım üçün axırdan önce işte, okşana başında önce iş alışım yok idi. Ne üçün deyse, morşu ne o kadar gəb tapıb gitər mən deyən oy var idi başında. Lekin yine hazır birinci ayımız deyirli tügep var idi. Yine yani iki ay okşumuz var idi. Lekin ucu birinci aydan kegin uzun niyetle peyda oldu. İşte okuş 3 ay emez, daha 6 ay bozsam az din bot tuttum. Ne için dese köprak köprak yenem örgenim. Özümle sakamayın de geri atırganım. Özüm siz tutma. Şurada bitirgen, biz hani patokta, biz hani eldeki patokta bitirgen bu Allah bilen yığılış tutturup ustazımız Ötker Kerimov başlıkında strong effect mesuliyet çekilen genç cemiyeti açtırıp şurada özlerimiz acilini iş başladık. Yani datanı bitirdik. Şuradan ağam bilimlerimizle uzun işletiş gerek, uzun daramet alış gerek. Üzerinde bir iş başladı. Aytkanımdan tedbirkar edim. Lekin yine bu sahaya boğan kızıkışım beni üstün çıktı. Adam üzerini yaxşı görgen işe netişe gerek bu. Şunda sazımız aytkanımdan hiç kasa işlemiysen ama hobbin bile çoğulanı bürüyorsan da. Komanda bilen Xivanı 3D modelini işler. Xivanı vabşi 3D modeli plus bunu VRBOX'da Xivanı tarixini dikləb bəris boyca proyekt boyca çıxıb devlet tamamından grant tutup alındı 1 milyard ana sonra işləb başladık. Cəmada her bir adamın özünü işe bağ, her kim özünü işini mükemmel bilədi. İpastayında bir iş bilen çoğunlar bir gəndən ki, biz etkinin özünü işini profesyonalı boladı. Her bir nərsəni profesyonalı etkəndən ki, obşi proyektdən profesyonalini bulup çıxadı. Müzumaz şu proyektte proyekt manager bu bir şey tutup, ben iyi Unreal Engine programı da işim. Dolayısıyla hem tayar modelle tekstur alan ekke bir zayı yığıp, şu an jivoylaştırıp, kiyen VR expert hep çıkarış planı şu olanız. Ben 2019 yıl data açılgan vaxtı, şu ilanla da gördürüp, data navigamızı da gelip, sürüştürgen ben. Keyin bir de video montaj kursu boğan eken. Video montaja özüm evvel kızı karadım. Telefonla da montaja terədim. Data gen vaxtım Ötker abizlere her xil proyektle hakkında aytıp bergen. Keyin ben onu danışlarıma, videolarıma aytıkan ben. Ula onu çektim iş anmağınla başlamaya. Keyin bize o kursunu bitirdik Ötker abimiz.
Biz hələ layiha başlığımızdadır, xiyonət 3D modelindədir. Kiyin bizə onun üstündə işlədik, öyrəndik. Hazır şunu üstündə işlətdikmiz. Mən bu proyektdə Zahvayt deyicin, yəni motion capture 3D modellərə, 3D personajlara xərəkətini yazıb alışdıran şuğullanamam. Hazırda Strong Effect camasında U-Mapping yönalışında işləb yaratırman. Bu Strong Effect camasında qoşuluşma əsasi səbəb boğan Data Oku Mərkəzində oxuqanım boldu. Bizə 2019-cu il Data Oku Mərkəzində Visual Effect əsaslanan video montaj yönalışında Ötkəbək Kərimov ustazımız başlığında şu Visual Effect-ni əsaslarını öyrənib çıxdıq. Hazırda Strong Effect camasında şu özüm yönalışım boyunca yenən bir kəsdə olub işləb yaratırman. Mən Data Oku Mərkəzinə bu yıl bitirdim və Strong Effect camasına qoşuldum. Mən Strong Effect camasında Unreal Engine dasturunda işləyirəm. Data Oku Mərkəzində oxuyurgan vaxtım mən Mini Jama bu hakəlikinə işam oladım. Çünki həmə yönalışsanı yaxşı örgənçə hərəkət etədim. Kəncəlik camağa qoşuldum və hazır camağa bilən axil işləyirəm. Data Oku Mərkəzində gəgəm mən şu qış aylarıdır. Gəlib belə əqzəminə yazılıb gitgənimdən ki, gün şöyrə 3-cü qrupa bizə gələşdik. Şöyrə video montaj yönəlişi boyunca 3 ay okuduq. Başda qızıqarlı boğan, qeyincəlik üzüşünün vaxtla buladıkən qızıqış asta-asta yoxaladı. Nə ondur izləməsəniz, quru bir il tamayla boysunun bir şeydə olmasanız, həm ili quru maqsadını pıldab qoyadı olmasanız, siz üçün qızıqışınız asta-asta sonub baradı. Nə ondur, qaysı birdir yönəlişini ilə özünüz üçün bir əldinizə maqsad qoysanız qına, şunda özünüzə bir mənfəətli rəq buladı. Nə ondur, ətdurağınız. Bul üçün əməz özünüzünü, kariyerinizini yürütüş üçün, kətdə işləni, ətişini maqsad qoyub qoysanız, şunda qına bir nəsələyə erişəsiz. 2020-ci il dekabr ayında Data Oku Mərkəzini Visual Effect yönəlişi boyunca bitirib Strong Effect camasına qəbul qılındıq. Xudaya şükür, həmməsi yaxşı. Strong Effect camasında 3D modelləşdiriş boyunca Blender dəsturunda işləb yatırmız camamız. Əzəyib, xudaya şükür. Başda az genə şüxa boğan, izi dalışı niçik boladı, keyincəlik niçik boladı, oxuqandan ki, iştab biləmizmi, yoxmu deyən az genə gümanla boğan. Ləkin, xodağa şükür bitirdik, hazır işləb tutmaz, yenə həmməsi zor. Aylıqə bu adı cəmamız, yaxşı, xodağa şükür. Ağız birçilik, yaxşı. Kiva proyektimiz hazır 80% bitkən. Hazır Zahvat deyəcəyinə bir kat durdu bizə də indi. İçinə animasiyaları, içində vakiyaları, yədə bizə polnu Kiva hazırqı görünüşün, hazırqı rəzmərdə də, ləkin tarixdə görünüşü buladı. 19-cu əsrində ikləb bərəmiz. Adamlar VR-ını giygən vaxtında 19-cu əsrə çüşüq qaladı. 18-ci, 19-cu əsrlə. Mən bunu akademiya bilə işləm tutdu. Tarix senari ilə yazıb bət tutdular. VR-ını giyədə adam, bir anda xan gəl yatırqan, bir anda bir bazarlı vakiyələri. Uçum, şu vaxtda buğan vakiyələni dikləb bəriş. Adamlar gündüz günü, məsələn, hazır qılaqdını görədən bulsala, geçdə VR-dan faydalanıb durub, kengi vaxtını görədilər. Mən şu vaxtı okubirgən vaxtım oylamaqamma, minnin kəttə nəticələrə erişib biləmizdə, minnin kəttə proyektlərini alıb, işləb biləmizdə hiç oylamaqamma. Mən xursam, mən şu Data Oku Mərkəzindən gəlib, təlim alıb, şünni yerlərdə işləb birgənimdən. Son Effect camasında işləb yatımız, birgə modelləşdiriş bölümündə işləyəmə. Həmməsi yaxşı, bu da şükür, işləb yatımız. Həmməsi yaxşı. Camamızı ən ullu modelləşdiriş boyunca ən ullu camadaşımız. Başdəkən vaxtı heç kim bir-birini danamaqan, heç kim netməyən bir-biri bilən. Şü vaxt ötkən səhəri aslan bir-biri bilən danışıb, xata kəmçiliklərini kim-ikindir bir-birini kim doldurub, cama olub işləb tutmuş halda daha da şükür. Bizə Data Oku Mərkəzi tazə açılan vaxtı birinci okuçulardan, birinci qaldıraçlardan bolduq təsəkən boladı. Birə gəlişimizdə köpçülükdə şüfa boğan, Mən Ötkəranı birinci açıq dərsinə gəyən vaxtım, Ötkəranı sübhətindən görgənimdən ki, mən Ötkəra boğan inşançım açıb, bu Data Oku Mərkəzinə, Ötkəranı gələcək deyiricilərinə boğan inşançım yenə də artıb şu yanaşıda okudum. Data Oku Mərkəzində okub, özəyəsə yenən bir kəs qılb olsun, təfsiyyətə mən. Data-qa taza gəyən vaxtımda
Üçüncü sahada okup başladım ben. Üçüncü işten etemem gelecekte Xuda xalasa. Navfayda üçüncü kette pulla bağımında. Ey aldıydılar. Sen az şurada okutup basala ayın açacağız onu. Töleysen boldu iş tapmıyorsan ondan. Deyen adamlar boldu. Dazı özümü üyüm de. Dazı atanem işan tırışkıyım boğan şu nerseye. Lekin işan kallamana. İnan neticeden. Mesela bir men demez. Polunlu bir ullu kamanda şurada oku kalla. Şöyle gelip okup. İşanıp özün üstünde işte bazı işle bulup yaxşı dərəmətə gelip işlet dört daha. Datada şu ürgengen bilimlerim arkalığına şu Strong Effect camasında işlet durban özümü saxan boyunca mütəxəssis mən. Şu bizden yonarısında okutturgan ballara məsləhətim köp özlerin üstünde işle praktiki etsələr, yaxşı ürgensələr, iş təyar olar. Ucu bizden yanımızda iş təyar, başka yine iş kıdırı bilmək həm gerekir. Samarqandın iş nətib bir sərəb oldu. Ana o balla yine bu proyektlerin işçi versene məsələn Samarqand, Buxara, Aytutman proyektlerim süyüb çetirlerden zakazla bu. Bulan işçi versene, bir örgəni basağı bulan işçi çəkilsələ bizə animasyon filmlə işləb başlayacaqmış. Yine duşa deyən, görgən bolsanız gerek, duşa çıxdı 21-ci ilin en yaxşı animasyonunu aldı. Bizlere oxşağan adamla şu bize işlet durgan texnologiyadan faydalanıb şu proqramada tutdu. Neçün pasta yani Amerika'ya ki olması Avrupa etçiliği, Uzbekistan'dan şu dinlerselerin çıkarış vaxtı geldi. Evvel imkaniyet yok idi, hazır ucayma imkaniyetle ba, no computer desə ba, ne de bölüm alışacak olsa yana Xarizm'in özünde data ba. Gelip, örgənib, bemalar xalasala özleri, xalasala bizlere kusur, bölgelikte işleşimiz mümkün. Data oku mərkəzinə gəlib okusunu haqlağanlar üçün məsləhətlərim var. Valla gəlinlər, katlanlar, örgəninlər, bizlərə kadrlar gərək. İndi şimdi ballaram gək qaladı köpçülük ki, mən də kompüter bolsa örgənərədim, mən də kompüter bolsa ünətərədim, ibi imkaniyyətim bolsa minnin, ailə minnin bolsa şirinin, deyən nə odur muammalan aytadı. Köpincə minnin balladan, ləkin yaxşı ahır nəsə çıxıb komandaya koşul əlmiydələdən. Çünkü imkaniyyatını bosa işlemen dememez, yok imkaniyyatını tap bilişe hareket etişlerinizi tavsiye etmem. İşi komandadağı ballaram, Araks camasında Xivan işlet duran komandadağı ballaram, başta işan mağalla bu proyektini işleşe. İyi proyekt kaçan başlanadı, kaçan başlanadı deyip yürüp yürüp, ahırı bir düşünüp yettilerden proyektini yine ahırını yitirgenden ki görüp tuttular, Uzbekistan bu içe mutakayis bulup çıkarlarını. Daha az Araks komandanı Kingi proyektlerinden uzu Kırgızistan bilen hem şartlama düzülgen, uzu Orta Asya mıkıyasında yaxşı derecelere erişip gel yatır komanda.